pH şkalası. Biz bu videoda pH şkalası, turşu və əsas indikatorları ilə tanış olacağıq. Başqa bir videomuzda mühitin tur, əsası yaxud neytral xassəli ola biləcəyini qeyd etmişdik. Mühitin bu xüsusiyyətini indikatorlarla təyin etmək olar. İndikatorlar mühitin turşu və əsaslığından asılı olaraq öz rəngini dəyişə bilən maddələrdir. Lakmus mühitin turşu və əsaslığını təyin edən sadə indikatordur. O turşuda qırmızı, əsasda göy rəng alır. O kağız üzərində, yaxud məhlul formasında tətbiq oluna bilər. Kağız daha etibarlıdır. Lakmus kağızı qırmızı yaxud mavi olur. Qırmızı lakmus kağızı qələvi mühitdə öz rəngini maviyə dəyişir. Turş mühitdə isə onun rəngi dəyişmir. Mavi lakmus kağızı isə turş mühitdə öz rəngini mavidən qırmızıya dəyişir. Lakin qələvi mühitdə rəngini dəyişmir. Beləliklə yadda saxlayaq ki, qırmızı lakmus kağızı öz rəngini qələvi mühitdə, mavi lakmus kağızı isə turş mühitdə dəyişir. Bununla belə lakmus kağızları bizə sadəcə mühitin təbiəti haqqında məlumat verir. Onun nə dərəcədə turşu, yaxud əsası olduğu haqqında heç bir məlumat vermir. Bunu müəyyən etmək üçün pH şkalası və universal indikator mövcuddur. Universal indikator müxtəlif indikatorların, yaxud boyaların qarşığı olub, geniş rəng intervalına malikdir və bizə mühitin pH dəyəri haqqında məlumat verə bilir. Onu da kağız, yaxud məhlul halında istifadə etmək olar. pH-ın qiyməti 1-14 aralığında dəyişir. 0 qüvvətli turşuya, 7 neytral mühitə, 14 isə qüvvətli əsasa uyğun gəlir. İnsan mədəsində mühit qüvvətli turşu olub, pH dəyəri 2-yə yaxındır. Turşu yağışlarının pH dəyəri təqribən 5.5 olur. Süd neytral olub, pH dəyəri 7-yə yaxındır. Dəniz suyu azca qələvi xassəlidir. Sabunlu su daha güclü qələvi mühitə sahib olur. Paltar ağardıcıları olduqca güclü qələvi olub, pH dəyəri 14-ə yaxın olur. pH şkalası və universal indikator mühitin turşu əsaslığını kəmiyyətcə təyin etməyə imkan verir. İstifadə olunan digər indikatorlar başqa rəng çalarlarına sahib olurlar. Biz bunlardan ən geniş yayılmış ikisi haqqında məlumat verdik. Daha dəqiq ölçmələr üçün pH metr istifadə etmək olar. Bu cihaz pH-ın qiymətini 1/100 dəqiqliklə təyin edə bilir. Beləliklə, biz öyrəndik ki, indikatorlar bizə mühitin turşu, yaxud əsası xassəli olduğu və nə qədər turşu, yaxud nə qədər əsası olduğu haqqında məlumat verir. Qırmızı lakmus kağızı öz rəngini əsası mühitdə, mavi lakmus kağızı isə öz rəngini turş mühitdə dəyişir. Universal indikator isə bizə mühitin turşu və əsaslığını kəmiyyətcə təyin etməyə imkan verir. Bu halda 0-6 aralığı turşulara, 7 neytral mühitə, 8-14 aralığı isə əsaslara uyğun gəlir.